Bismillahirrahmanirrahim. Bir gün Murad balanın qonağı yox. Bir adı çəkmirəm, həzi qardaşımız var, mümin qardaşımız, ağsaqqalımız. Onun belə deyək, ehsanatı var 7 dənə ailəyə. Məhrəmli imam ehsanı, məhrəmli nalqıdar, əhl-i beyt ehsanının ehsanını verirlər. Sağ olsunlar. Hər kim, hər növ, mənəvi, maddi, fiziki iştirak edibsə, Allah ətəbalardan qorusun. Dualarınıza ehtiyacımız var. Murad balanı da kim istəsə görmək, əlaqə qurmaq, bank hesabı da var. Mən əlaqə qura bilər. Mən də onlarla inşallah ailələ sizi tanış edə bilərəm. Mənim nömrəm 070-755-85-94. Üzü qışa gedir, kommunallara biraz yardım eləmək lazımdır. Təzəlicə Muradın beynindəki şunta əməliyyat olundu, şunt dolmuşdu. Belə hidrosefaliyadır, kim bilmirsə. Beyin başda su yığılır. Kəllə sümi böyüyür, beyni sıxır. Masajlara, müalicəyə ehtiyac olan baladır. Pensiyası 70 manat. Bütün bu işlər 70 manatın başında deyilir. Kim istəsə mənəvi, maddi, fiziki yardım eləmək, canla başla yardımlarınızı eləyə bilərsiniz.